Ədəbiyyat fənni vasitəsilə nəyi öyrənəcəksən? Əziz məktəbli, yəqin ki, bu kitabı ilk dəfə görəndə düşünmüsən. Görəsən, bu fən vasitəsilə mən nəyi öyrənəcəm? Görəsən, burada nədən bəhs edilir? Bu dərslik mənə hansı bilik və bacarıqlara yiyələnməkdə kömək eləyəcək? Əvvəlcə gəl aydınlaşdıraq, görək ədəbiyyat nə deməkdir? Ədəbiyyat ərəb dilindəki ədəb sözündən yaranıb. Mənası, tərbiyə, əxlaq, mərifət deməkdir. Ədəbiyyat söz sənət olub, sözün qüdrəti ilə insanları ədəb-ərkana, yüksək əxlaqi keyfiyyətlərə dəvət edir. Ədəbi nümunələrdə yazıcı hiss və düşüncələrini bədii nümunələr vasitəsilə insanlara ötürür. Belə nümunələrdə həyat hadisələri oxuculara obrazlı şəkildə çatdırılır. Bu o deməkdir ki, bədii əsərlərdə ətrafda baş verən hadisələr olduğu kimi deyil, yazıcının təsəvvür etdiyi kimi əks olunur. Oxucu da həmin hadisələrə yazıcının gözü ilə baxır. Sən artıq 4 il ərzində çoxlu bədii mətin oxumusan. Elə mətinlərlə tanış olmusan ki, orada şəhərlərimizin, kəndlərimizin, dağlarımızın, düzlərimizin gözəllikləri təsvir edilib. Bəzi mətinlərdə keçmişdə, yaxud müasir dövrümüzdə baş verən hadisələr nəql edilib. Elə mətinlərdə oxumusan ki, orada kiminsə yaxşı ya da pis hərəkətindən bəhs edilib və həmin hərəkətlər oxucunun mühakiməsinə verilib. Bəzən də hansısa tarixi hadisələrin ya da elmi axtarışların nəticələri haqqında qısa məlumatlarla tanış olmusan. Əvvəllər bütün bunlar sənin üçün yalnız mətn idi. İndi isə öyrənəcəksən ki, bədii nümunələri təşkil edən mətnlər xüsusiyyətlərinə görə müxtəlifdir. Bu baxımdan sən həm dərs ili boyu, həm də qarşıdan gələn illərdə təsviri, nəqli, mühakimə və tədqiqat xarakterli mətnlərlə tanış olacaq, onları bir-birindən fərqləndirə biləcəksən. Lakin bu, ədəbiyyat fənninin yeganə məqsədi deyil. Bu fən vasitəsilə sən bədii nümunələrin oxunuşunun təşkili yollarını, əsərin ideya və məzmunu müəyyən etməyin üsullarını da öyrənəcəksən. Həmçinin əsərlərin quruluşunu və obrazların xarakterindəki başlıca cəhətləri müəyyən etməyi bacaracaqsan. Hətta bunlar da öyrənəcəklərdən hamısı deyil. Sən nail olduğun bilik və bacarıqları tətbiq etməklə yeni bədii nümunələr yaradacaq, onları yoldaşlarına oxuyacaq, yoldaşlarının da yazıları ilə tanış olacaqsan. Yaratdığınız kiçik əsərlərinizi qarşılıqlı dəyərləndirəcəksiniz. Bütün bunlar kiçik həcmli bədii nümunələrin mahiyyətini anlamaqda, sözün təsir gücünü dərk etməkdə sənə kömək edəcək. Bununla sən düşünən oxucuya çevrilib, oxuduğun əsərlərdən bəhrələnməyi bacaracaqsan. Əldə etdiyin bilik və bacarıqlar sənə mütaliəni sevdirəcək, həm şifahi, həm də yazılı nitqini xeyli inkişaf etdirəcəkdir. Bu yolda sənə uğurlar arzulayırıq.